Yaqub Eyyubov. Dostlar, baş nazirin müavini. Baş nazirin birinci müavini Yaqub Eyyubovun oğlu Orxan Eyyubov İngiltərənin Beş şəhərində şirkətlərdən birini bağlayıb. Bu barədə Avropada yaşayan araşdırmacı jurnalist Davanşir Həsənli yazır. Jurnalistin araşdırmalarına görə 75% payla sahib olduğu 2020-ci ilin noyabrında Britaniya şirkətlər evində qeydiyyatdan keçmiş New Canada Limited şirkəti bu ilin yanvarında ləğv edilib və reyestrdən çıxarılıb. New Canada Limited Orxan Eyyubovun təsisçisi olduğu New Canada Capital Ltd-nin törəmə müəssisəsi kimi fəaliyyət göstərib. Sənədlərə görə ləğv olunan şirkətin 25% hissəsi Orxan Eyyubovdan 3 yaş böyük olan İngiliz xanım Jennifer Maria McDonald'da. Digər 25% isə onun atası John McDonald'da məhsul idi. Xatırladım ki, New Canada Capital Ltd-nin ötən ilki maliyyə sənədlərinə əsasən aktivlərinin həcmi 15 milyon funt sterlinqdən artıq olub. Yəni 30 milyon dostlar, 30 milyon. Orada şəkili də vardı, o həmin yerin. Manat deməkdir, aktivlərinin şəkili. Bu 30 milyona sahib olan baş nazirin birinci müavini bizim əməyəqqi ilə, yəni baş nazirin əməyəqqisi ilə uzun illərə bu qədər vəsaiti toplayan nazirin müavinimizin oğlu Orxan Eyyubovdur. Yəni bu qədər sərvətin sahibi Orxan Eyyubov atasının uzun illər əməyəqqisindən yığdığı 30 milyon funt sterlinqinə bu dəqiqə hal-hazırda İngiltərədə at oynadır. Qəbul edirsiniz də buna. Hər kəs bunu qəbul eləsin belə.